Avtomobil bazarında qiymətlər enib. Rusiya istehsalı olan avtomobillərdə 500-700, Almaniya, Yaponiya və digər ölkələrin maşınlarında isə 3000 manata qədər indirim olsa da, bazarda alıcıdan çox satıcı var. 4 bazar gəldi. Sata bilmirsiniz? Sata bilmirsiniz. Alıcı yoxdur. Qiymətlərdə eniş müşahidə olunur. Bəlkə qiymət endirməmişsiniz? Endirmişik. Hal-hazırda maşın neçədir istəyir maşın? Bu 9000 deyirik. 2012-ci il. Avtomobil bazarında apardığımız müşahidələrə görə qiymətlərdə azalma var. Amma bu azalma kütləvi xarakter daşımır. Həftələrlə müştəri yolu gözləyən satıcılar qiymətlərdə indirim etməyə məcburdurlar. İkinci əl avtomobil bazarında həmişəki kimi daha çox satılan Rusiya istehsalı olan təzə və Almaniya istehsalı olan köhnə avtomobillərdir. Ümumilikdə isə alıcılıq qabiliyyətinin əsaslı şəkildə zəiflədiyi müşahidə olunur. Hər halda alanın da, satanın da bu məsələdə fikirləri üst-üstə düşür. Bazarda aylardır avtomobillərini sata bilməyənlərin sayında artım müşahidə olunur. Bir aydır maşın məndədir. Fikirləşirdim ki, 700-800 tutaram üstündə. Amma belə baxıram ki, 300-400 uzuna verəcəm. Bəzi satıcılar isə məsələyə daha obyektiv yanaşırlar. Müsahibim deyir ki, ölkədə tələbatı qarşılayacaq xeyli avtomobil varkən, 2018-ci ildə idxal olunan avtomobillərin gömrük rüsumunun qalxması xəbərindən sonra noyabr-dekabr aylarında ölkəyə xeyli maşın gətirildi. Üstəlik də süni qiymət artımları avtomobil bazarında disbalans yaradıb. İqtisadi ekspertlər qiymətlərin enməsinə rəğmən durğunluğun olmasını avtomobillərin kreditə verilməməsi ilə əlaqələndirdilər. Biz təkrir edirik ki, xüsusən 2014-cü ildən əvvəlki dövrlərdə olduğu kimi avtomobillər üçün avtomobil kreditləşməsinin bərpa edilməsi və daha yüngül, daha uyğun şərtlərlə kreditləşmənin həyata keçirilməsi ehtiyac var. Ucuz başa gəldiyindən hazırda ölkəyə idxal olunan avtomobillərin çox hissəsi ABŞ-dan gətirilir. Almaniyadan gətirilən maşınlar isə digər ölkələrdə idxal olunan maşınlara nisbətən bahadır. Bu da onunla bağlıdır ki, oradan gətirilən maşınlar artıq xərc tələb etmir və bazarda xüsusi diqqət çəkilir. Görünən olur ki, təklif tələbdən çoxdur. Satıcılar ümid edir ki, havalar isindikcə bazara tələbat da çoxalacaq. Orxan Məmmədli, Arif Zeynalov, Real TV.